Çox yaxşı xatırlayıram bu sarayın açılışını. Çünki biz də gənc müğənnilər, Fidan və Xuraman Qasımovalar həmin konsertlərdə çıxış edərdik. Unutmaq mümkün deyil o möhtəşəm konsertləri. Çox təntənə ilə, çox belə bayram ab havasında keçərdi həmin konsertlər. Bizim səhnə fəaliyyətimiz, yaradıcılığımız 70-ci illərin əvvəllərindən demək olar ki, başlanmışdı. Tam doğru desəm 75-76, bax belə devrlərdə. Fidan xanım artıq bu səhnə ilə məndən öncə tanış olmuşdu. Mənim ən uğurlu illərimdən biri 77-ci il sayılır. 1977-ci il vokalçıların Ümum İttifaq müsabiqəsində qələbə qazanaraq demək olar ki bu ümumiyyətlə böyük səhnəyə yaşıl işıq mənim üçün açıldı. Və əlbəttə ki ən sevincli an o idi ki mən o illərdə bu möhtəşəm sarayın səhnəsində simfonik orkestrin müşayiəti ilə onda orkestrin baş dirijoru Niyazi olduğuna baxmayaraq mənə dirijorluq edirdi Rauf Abdullayev. Və mən gənc bir müğənni kimi 77-ci ildə burada bu möhtəşəm, bu gözəl sarayda ilk dəfə çıxış etdim. Çaykovskinin İolanta operasından çox yaxşı yadımdadır. İolantanın aryasını oxumuşdum və Üzeyir Hacıbəylinin Koroğlu operasından Nigarın aryasını oxumuşdum. Əlbəttə ki, bu mənim üçün böyük bir məsuliyyətli çıxış idi. İlk dəfə böyük səhnədə. Ona görə heç bir zaman unutmayacağım. Ümumiyyətlə, biz heç bir çıxışımızı nə Fidan xanım, nə mən bu səhnədə unutmuruq. Hər konsert bizim yaddaşımızdadır. Çünki bu qeyri-adi bir saraydır, qeyri-adi bir səhnədir. Və bu səhnədə çıxış etmək hər bir yaradıcı insan üçün, musiqiçi üçün, ifaçı üçün böyük bir həm məsuliyyət, həm də ki, böyük bir xoşbaxtlıq idi. O illərdə bu səhnəyə çıxış etməyə dəvət alınan insanlar seçim keçərək, bax bu ələkdən keçirərək bura dəvət olunurdular. Yaxşılardan ən yaxşıları.
Şükürler olsun ki o illerde doğrudan da bizim medeniyetimizde güzel ulduzlar var idi, parlıyordu. Çok güzel ifaçılar var idi. Çok yaxşı hatırlayıram. Bu saray etkilendi. Bunun açılışını, bu sarayın açılışını. Axı sarayın adı indi bilirik ki ulu önderimizin adıyla bağlıdır. Ve böyle bir saraya ihtiyaç var idi o illerde. Bizim ülkemize çoxlu devlet xadimleri gelirdi, çoxlu qonaqlar, xarici qonaqlar, devlet başçıları gelirdi. Her defa da ben hatırlayıram necə biz bu sarayda mesela SSR'nin Mərkəzi Komitəsinin birinci katibi Brejnevi görmüştük, o Bakıya gelmişti ve burada təntənəli bir görüş keçirilmişdi bu səhnədə. Çox yaxşı hatırlayıram. Əlbəttə ki, belə görüşlərdən sonra gözəl bizim incisənət xadimlərinin konserti keçiriləcəkdi. Və əlbəttə ki, biz belə finalı səbirsizliklə gözləyirdik. Çünki biz də gənc müğənnilər, Fidan və Xuraman Qasımovalar həmin konsertlərdə çıxış edərdik. Mütləq dəvət olunardıq. Gözəl, maraqlı proqramlar, bilirsiniz, bayram idi. Unutmaq mümkün deyil o möhtəşəm konsertləri. Və ən gözəli o idi ki, burada çoxlu bu səhnədə biz görüşərdik səhnə arxasında bizim görkəmli, dünya şöhrətli səhnə ustalarımızla. Məsələn, Rəşid Beybutovu dəfələrlə burada görmüşük, Şövkət xan Mələkbərvanı, Tofiq Quliyevi, ondan sonra Müslüm Maqamayevi təbii ki, Fərhad Bədəlbəylini, Zeynəb Xanlarovanı dəfələrlə görmüşük. Bizim gözəl kollektivlər, musiqi kollektivləri, rəqs ansambulları. Bilirsiniz, çox təntənə ilə, çox belə bayram abu havasında keçərdi həmin konsertlər. Bu sarayın ilk direktorunu çox gözəl tanıyırdıq, hörmətli Kərim Kərimov. Hamı ilə böyük hörmətlə devranırdı, maraqlı rejissor proqramları nümayiş olunurdu. Və hər dəfə o konsertlərdən sonra bizim ulu öndərimiz mütləq və mütləq o incəsənəti çox sevərdi. İncə sənəti çox sevərdi və ona görə də mütləq tələsirdi incə sənət xadimləri ilə səmimi görüşsün. Bax, burada çox insanların yubiley gecələri keçirilirdi. Sənət adamlarının, rəssamların, yazıçıların, xaricdən gələn musiqiçilərimiz, elə gözəl kollektivlər gəlirdi, elə gözəl musiqiçilər gəlirdi. Zal dolu, yəni o alqışlar, onu da demək istəyirəm ki, qeyd etmək istəyirəm ki, bizim Bakı Respublika tamaşaçılarımızın o təbəssümlü üzlərini görəndə ruhumuz açılırdı. Daha da həvəslə səhnədə çıxış edirdik. Çünki onların o alqışları bizə dəstək olurdu. Bu biz. Bax, belə gəlmişdik bu səhnəyə. Və bu da konsertin sonu. Təsəvvür edirsiniz. Bütün iştirakçılar səhnədə. Fidan xanım, mən. Yəni, hamı. Görün. 500-600 nəfər səhnədə insan var idi. Hər konsertdə. Yurdum yufam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. O sıradakı bizim devlet xadimlərimiz başta Heydər Əliyev olmaqla otururdular, xüsusi Heydər Əliyev
canavarı özü bu konsertlərdə iştirak eləyəndə bambaşqa bir əhval ruhiyyə ilə keçirdi. Çox gözəl, çox yaxşı. Çox yaxşı siz günləri oxudunuz, çox yaxşı öz istedadınızı bizlərə nümayiş etdiniz, göstərdiniz. Mahallar da gözəldi, musiqi də gözəldi. Sizə həsr etmişim. Amma sizin səsindən samsından gözəldi. Çox sağ ol, gedək. Amma siz bütün bu konserti biz sizə həsr etmişim. Yəni sizin canlı səsinizi, biz necə öz təbriklərimizi sizə bildirəydik. Rəssam deyilik ki, rəsm yazaq, ondan sonra heykəlsələş deyilik ki, heykəl sizə bağışlayaq. Öz canlı səsimizi sizə bildirəyik. Həsr etdik, öz canlı nəfəsimizi sizə bildirəyik. Çünki siz bizim yaradıcılığımıza çox böyüklükdədir. Elə hamımıza, bax, Farxada, Rauzəlinə, Fidan xanıma. Kimin yaradıcılıq gecəsini keçirirdik, onun haqqında xatirələrini bölüşərdi. Ümumiyyətlə, iştirakçılar haqqında danışardı və sonra dəvət edərdi çay otağına. Orada çox səmimi, çox belə gözəl, şirin söhbətlər aparırdı. Bizim konsertimiz olandan sonra bir saat, saat yarım səhnə arxası, bax, o çay otağında oturub ailə üzvləri ilə birlikdə çox gözəl zaman bizə ayırırdı. Baxmayaraq ki, onun boş vaxtı demək olar ki, yox idi. Biz çox yaxşı bilirik ki, Heydər Əliyev musiqiyə, sənətə, teatra, ümumiyyətlə bütün mədəniyyətə vurğun olan bir insan idi. Amma çətin idi vaxt tapıb, vaxt ayırmaq, sənət adamları ilə görüşməyə. Yenə də o zaman tapırdı. Yenə də o can atırdı bizimlə görüşməyə. Çünki hər şeyi bilmək istəyirdi. Hər insanın deməli, dərdini bilmək istəyirdi. Problemlərini bilmək istəyirdi. Bu söhbətlər çox səmimi idi. Onlar haqqında, o söhbətlər haqqında çox danışmaq olar. Bəzən insanlar özünü ütürürdü Heydər Əliyevlə söhbət eləyəndə. Amma biz də onunla çox səmimi idik. Çox səmimi idik. Bu da onun xoşuna gəlirdi. Bu səhnədə biz böyümüşük. Bu səhnədə biz yüksəklərə ucala bilmişik. Bunlar hamısı o bizim tamaşaçılarımızın sənətimizə verən qiyməti unutmaq olarmı? İndi də mən sizə bunları danışıram və qulaqlarımda onların alqışları səslənir. Bu saray bizim mədəniyyətimizə töhfələr verən mədəniyyət xadimlərimizin sanki ikinci evi idi. Hamı həvəslə elə o günü gözləyirdi ki, hansı bir tədbir olsun, kim dəvət olunacaq, kim bu konsertlərdə iştirak eləyəcək. Bu ən məsuliyyətli bir səhnə idi. Buradan biz sınaqdan sanki keçirdik və o gürültülü alqışları qazanan sənətçi artıq bu səhnəni heç tərk etmirdi və istəmirdi tərk etsin və bu da ki, çox belə təbiidir. Son 2002-ci ildə keçən son konsertlərimizdən birisi heç bir zaman unudulmaz bir xatirə kimi bizim qəlbimizdə yaşayacaq. Bizim yaradıcılığımızın 25 illiyinə həsr olunmuş konsert. Harada ki, ulu öndərimiz şəxsən özü iştirak edərək, demək olar ki, öz proqram çıxışı ilə bizi təbrik edirdi. Çox yaxşı xatırlayıram
Her bir sözünü çok güzel hatırlıyorum onun hemen konsertten. 2002 ilin 21 dekabrında. Ve orada bizi sanki bütün Azerbaycan halkına tapşırırdı. Bilirsiniz, hatta Fidan Hanım ve ben onun sözlerinden sahnede ağladık bile. Özümüzden aslı olmayarak biz ağladık. O kadar samimiydi ki Heydər Əliyev o anlarda yanımızda olarak. Kulların hoşbağlığı nedir? Kullar birinci ilahiden çok fitri bir istiyedad alırlar. İkinci, güzel aile terbiyesi alırlar. Bunlar hamısı esastır. Aile terbiyesi, yani yüksek medeniyete malik olan ailede atası, anası, hem onlar müzikçi olublar, hem de ki bizim ziyalılardan olublar. Demek ziyalı da ziyalıdan farklıdır. Bu ziyalılar Azerbaycan'ın o geçmiş en köklü ziyalılardır. Demek böyle bir ailede büyüdüler. Medeniyetimizin, zengin medeniyetimizin en değerli incileri var. Bu inciler çok değil. Ve çok olsa onlar kıymetli olmaz. Hiç var. Bak onlardan en değerlisi Fidan Hanım'dır, Raman Hanım'dır. Dünyada bizde geçmişte en kıymetli şey kızınla mübahis ederdiler. Eğer bu geçmiş kanun kaydıya gelip mübahis etsek, bunlar 999 probalı kızıldılar. Fidan Hanım'ın iki yıl bundan önce geçirilen yübiley konserti de qeyd etmek isterdim. Çok böyle samimi əhval ruhiyyədə geçmişti. Yine de ben hem bu zalda oturan bilirsiniz bize yaxın olan, bizə sevgi bəsləyən, bizə hörmət bəsləyən o tamaşaçılarımızın alqışlarını görərək, o sevincli üzlərini görərək bu bizi yaşadırdı. Nə yaxşı ki bu səhnə var idi. Bu səhnə böyük bir məktəb idi çox insanlar üçün və sehirli bir səhnədir bu səhnə. Əgər uğurlu çıxışın olubsa, artık senin için doğrudan da büyük bir gelecek, yaradıcılık gelecek yolu açılırdı. Ona göre zamanında düşünülmüştü, bak böyle bir sarayı kurmak, tikmek. Sonra bir müddet saray təmirə bağlandı, yeniden açılanda artık biz daha da parlak bir səhnə gördük, daha da parlak ve burada olan bütün değişiklikler aparıldı burada, yeniləşdi her bir şey ve nihayet bu səhnədə ilk dəfə bizim çok hörmət etdiyimiz prezidentimiz İlham Əliyev ilk and içmə mərasimini keçirtdi. Bu da yadda qalan bir hadisədir və yenə də biz həmin tədbirlərdə çıxış etmişdik. Azərbaycan televiziyası və digər kanallar daha yaxşı bilərlər bizim saysız hesabsız burada çıxışlarımız və konsertlarımız keçib. Biz məsələn ilk çıxışlarımızda
çox belə utanardıq. Yanımızda böyük xadimlər var idi. İstərsiz muğam ustalarımız, istərsiniz opera ustadlarımız. Elə maestro Niyazinin qarşısında belə çıxış etmək böyük məsuliyyət idi. Digər qonaqlar da gəlirdi. Moskvadan, Sankt-Peterburqdan, Ukraynadan. Böyük SSR məkanında bu saray ilk bax belə böyük bir saray idi ki, bu sarayın haqqında çox söhbətlər gedirdi SSR məkanındakı Azərbaycanda gözəl bir o vaxtlar deyirdilər Lenin adına saraydı. İndi nə yaxşı ki müstəqilliyimizi qeyd edəndən sonra dəyişildi bu adlar. Çox gözəl xatirələrimiz bu səhnə ilə bağlıdır bizim. Çox gözəl, unudulmaz, yadda qalan. Zamanı durdurmaq olmur. Vaxt çox tez gedir, uçur belə. Artıq bu sarayın 50 ilini qeyd eləyəcək. Mən belə düşünürəm ki, böyük təntənə ilə bayram kimi qeyd eləyəcək 50 yaşını. Və yenə də qayıtmaq istəyirəm 2002-ci ilə ki, Heydər Əliyev belə sözlər demişdi. Demişdi ki, mən artıq 30 ildir ki, orada otururam. O sırada otururam və hələ 30 ildə oturacam. Bütün zal alqışladı. Kəşki olaydı. Doğrudan da kəşki olaydı. İndi görərdi ki, həmi saray daha da gözəlləşib. Həmi nə böyük işlər görülüb. Mən istəyirəm bu sarayın bu 50 ildə olan rəhbərliyi yada salam. Onlara təşəkkürümüzü bildirək. Onların işləri böyük olub bu sarayda. Hər zaman bütün incəsənət xadimləri ilə böyük hörmətlə davranıblar, böyük hörmətlə qarşılayıblar hamımızı. Bütün burada səhnə arxasında işləyən işçiləri, onlar səhnə arxasında olsalar da onların əməkləri çox böyükdür. Öz minnətdarlığımızı bildirmək istəyirik. Bu səhnədə yalnız və yalnız layiqli insanlar çıxış eləsin. Çünki bu səhnə məsuliyyət tələb edən bir səhnədir. Möhtəşəm səhnə olsa da məsuliyyət. Ümumiyyətlə, hər bir səhnə məsuliyyət tələb edir. Ona görə bu səhnəyə çıxanda gərək sənətçilərimiz bu səhnənin tarixini gözəl bilsinlər. Bunun qeyri-adi bir tarixi var bu səhnənin. Bura çıxdınsa, mütləq və mütləq o səviyyəni qorumalısan. Əgər buna nəsib oldunsa, bura çıxmaq sənə nəsib oldusa, o səviyyəni qorumalısan. Mən bax bunu sənət adamlarına arzulayıram. Eyni zamanda yenə üzümüzə gələn böyük təntənəli bayram münasibəti ilə həmi xalqımızı, həmi sarayın kollektivini, kimlər burada işləyib, kimlər var, yaşayır, kimlər yoxdursa onlara rəhmət. Və xalqımızı təbrik edirəm, ölkə rəhbərliyini təbrik edirəm və bilirəm ki, bu 50 illik yubileyi çox möhtəşəm bir səviyyədə keçiriləcək. Təbrik edirəm hamımızı.